Ne deyirlər, qəbul eləmirlər. Nazirlikdən deyiblər ki, sizi Kərəm Vəliyev gözləyir, amma gəlmiş hep qapı bağlıdır. Anar müəllim göndərdi ki, sizi burada Kərim Vəliyev gözləyir. Avtobusda tutdular, canını göndərdilər bura. İndi Kərim Vəliyev deyirlər ki, burada bu qapıda duranları yoxdur burada. Elə bir şey. İndi bilmirik, Kərim müəllim yalan danışır, bu qorxusuna çıxmış üzrə. Açın duyanmışım, gözlüyü burada heç kim yoktu, bizi kabul edeyen de yoktu, sayı salan da yoktu. Bizim bir çaremiz kalır ki yolu zaten keseyi burada belki kimse çıkıyor. Nümayen de bize lazım değil mi? Aç kapını orada duran. Aç kapını. Aç kapını. Nerede komşuluk keçireyim ki çare? Aç kapını. Sizin ihtiyarınız yoktu, ihtiyarı olan çıksın. Onda senin ihtiyarı yok, ne koydular burada? Geçti ihtiyarı olanı çabuk o gelsin. Allah onun balasını öldürsün. Hamısı gelir elə saklayır, bakır gelir elə. De gidip oradan bakmak. Və bu məmurlar, bu ailəni, bu şəhid ailələrinə qarşı hörmətsizlik edərək, bax bu şəhid ailələrini bax bu cürə küçələrə salıblar və onlar yolu bağlayırlar etiraz olaraq. Sözünüzə baxan yoxdur qardaş. Nazirim də yol çəkilən mənim. Dəstək olsun, dəstək olsun. Bu şəhid, tək bu ailələrindir, bu şəhid bütün xalqın şəhididir. Hər kəs dəstək olsun ki, haqq və ədalət yerini tapsın. Bu şəhid ailələrinə, bu analara qarşı böyük bir hörmətsizlik olur. Bu hörmətsizliyə, bu haqsızlığa göz yummayaq. Üç aydır ki, bu analar müraciət edir. Üç aydır, artıq onların səbir kasası dolubdur.
dolub daşıbdır. Bəsirin də bu insanlara zülm elədiniz. Aparım uşaqları batarlıqda basırdı. Mən də bilirəm ki, sən onun elədiyi vaxtı insan bilir. Sözümüzü deyir. O düzdür. O çıxsın bayrı göstərsin, özü bizə də. O da başçı dəvət edir. O da öldü, o da. Kimdi? Varsa mavini də atıralım. Bizə deyirlər, deyirlər ikinci xiyabanda. Aparın, bizim ağrımız olur. Məndən baxışı ki, hala dəxil olur. Şəhid ailələrinin 3 aydan çoxdur ki, müraciətlərinə, etirazlarına baxmayaraq, hər kəs onları aldadır. Hər kəs onlara vəd verir, ora göndərir, o bura. O bura göndərir, bu ora. Bu analarımız, bacılarımız küçələrdə ora gedirlər, bura gedirlər və heç kəs onlara kömək etmir.